Bir əsas sualı da verim də. Ha, ver. Bilirəm ki, kürəkən artıq bu oğlan sizin evinizin elə oğlunuz kimindir də. O qədər siz öz aramızda söhbətlərdə deyirsiniz ki, razıyam, Allah hər zaman axıra qədər. Siz, o, mənə söylədiyi sözləri eşitsəydiniz ki, aşkın siz. Bilirəm ki, sizə də yəqin ki, deyir, o münasibət Elnarə xanım yarada bilir, o hörməti saxlaya bilir. Çünki tanıyıram sizi. Yenə də deyirəm ki, xoşbəxtlik gözəlliklə deyil, xoşbəxtlik var dövlətlə deyil. Mən öz yəni qohum olduğum insanlardan mən bir şey deyim ki, Allah rızası üçün yaşayan insanlardır. Allah rızası üçün bu insanların qəlbi döyünən insanlardır. Yəni ay pul olsun, var olsun, dövlət olsun, heç mən bunu arzulamamışam. Mən bir dənə arzulamışam ki, ya Rəbbi, məsələn, evladımın ailə qurduğu insan elə namazında, orucunda olsun. Xəd Məhəmmədin ailə qurduğu, məsələn, qız imanla, vicdanla, o qədər namaz qılıb oruç tutanlar var ki, vallahi mən baxıram, baxıram belə deyirəm ki, vallahi bunu eləməsəz daha yaxşıdır. Yəni amma mən bir dənə onu arzulayıram ki, ya Rəbbi, hamının evladının qarşısına imanlı, vicdanlı, təqvalı, özünə hörmət eləyən insan çıxsın. Və mən şükür Allaha belə başa düşürəm ki, mən gəldiyim sürəcə, tanıdığım sürəcə və bilirsiniz Şahinin də yəni bizdə Şahini tanıyırsan, Şahinin də elə bir ki qaynıdır da. Şahin Elnarə xanımın hər zaman yanında olan çox yaxın, çox yaxın, çox yaxın, hə. Bilirsiniz ki, bir insandır. Hə, mən indi bunlarla əvvəldən qohum olmuşuq da, yəni Şahin tərəfdən və biz mən dedim ki, onlara toyda dedim siz bizi ilə, biz sizi ilə qohum olmaqdan qohum olmağa xoşbəxtik. Biz özümüzü xoşbəxt hesab edirik. Dedim bir baxın siz də bizi ilə qohum olmağa xoşbəxtsizmi? Bizi ilə qohum olduğunuza görə xoşbəxtsizmi? Yəni əsas odur ki, qohum olanda adam xoşbəxt olsun. Bəli. Yəni pulla deyil bu. Bir-birinə sözü rahat deyə bilsin, danışa bilsin və bu günləri şükür Allaha ki, Şahingil də xoşbəxtdir, maşallah. Bəli. Bundan belə də bizimkilər də xoşbəxt olsunlar. Ay, hamı xoşbəxt olsun. Vətər danışdıq, o toyda zaten. Bir dənə əsas sual qaldı. Onu da mən də deməlisiniz. Toyun günü təyin olunub. Toyun günü təyin olunub. Toyun günü təyin olunub. Toyun günüdür, əl çalıb. Hə, əl çalıb. Və mən bir şey deyim ki, nanə, inşallah, yəqin ki, gələn verilişdə və o bizi verilişlərdə dəqiq deyəcəm ki, nə vaxt, nə zaman və mənim bütün tanıdığım insanlar var, salam verdiyim insanlar var, çox sevdiyim yəni dostlarım var və mən hamını orada görmək istəyəcəm və qabaqcadan da təbii ki, deyəcəm ki... Bir dənə sual, o böyük evdən çıxacaq Xədicə inşallah. Sözsüz, Allah qismət eləsin. Nəhayət ki, böyük evdən çıxacaq. O evin bəlkəm elə açılışı da elə olsun, deyil ilk günü. Bəli. Ay Allah, inşallah. Allah qismət eləsin. Allah qismət eləsin. Evin inansız danışırsınız. Elə bir ki, hal-hazırda sizinlə bərabər o sevinci yaşayırım. Çünki nə qədər əziyyət, zəhmət çəkdiyinizi bilirəm. Nanə, yadında mən sənə zəng elədim ki, ay nanə, qurban olum, gəl gedək pərdələri seçək. Deyir ki, ay nə bilim, hara gedirəm. Deyirəm, sən harasa gedə bilməzsən, gəl tezələ pərdələri. Mən xaricdə idim, təəssüf ki, ona görə. Amma görəcəksən, xoşuma gələcək. Mən çalışıram ki, hər şey gözəl olsun. Təbiidir ki, bu şeyləri hamısını bizə verən xalqımızdır, millətimizdir və dövlətimizdir, əmnamanlıqdır. Allah yenə dedirəm əmnamanlığı əlimizdən almasın ki, Allah hamının balasını gözəl günün göstərsin hamıya, analarına, valideynlərinə. Biz də o günü görək. Əslində belə bir xeyir işi üçün. Gəl də deyim. Əslində belə bir xeyir işi üçün inşallah Məhəmməd üçün də hazır olur. Və Elnarə xanım belə danışır bayaqdan. Gəlini üçün elə görəsiz nə təmtaraq edib də. Bu mərtəbə gəlinimindir. Burada oğlumun otağıdır. Bu onun geyim otağıdır. Mən belə baxdım. Sizin o ürəyiniz gözəldir. Çünki onların hamısını düşünmüşsünüz. İmkan daxilində təbii ki, hamısı bütün olurlar. Allah hər zaman belə imkanlar nəsib eləsin. Allah xoşbəxt eləsin. Hər şey olarındır. Bəli.